Salamlayıram hər kəsi, dostlar, hər vaxtınız xeyir olsun. Dünən deməli mənim ad günümdü. Bu onunla bağlı öz söhbətlərimlə bir yerdə getdik, Qəzərlənzəli maşına. Orda bir ad günü keçirdim. Bir çox insanlar yazdı, "Əziz, bu gözəl gündə təbii ki sizdən də bölüşdük." Bir çox insanlar yazdı ki, bizim bizim şəhədlərimiz var falan, yəni ilidir də, yəni məlum məsələdir ki, 27 e, sentyabrda müharibə başladı və bu xədurdur. <laughs> Bəs falan, e, siz niyə belə hərəkət edirsiniz və yaxud nəsa? Deməli, e, bir çox zamanlarda mən daxil olmaqla e, biz tədbirlər keçirdik e, Novruz va iramında və yeni ildə şəhid övladları üçün şənlik təşkil etdik və musiqi ilə proqram oldu. Onlar orada iştirak elədilər. E, çox gözəl keçdi. Işte. Və hər kəs yazırdı ki, Allah sizin canınızı sağ ol əsən. Fəxrimizsiz. Allah sizə razı olsun ki, bu gözəl bayramı sevindirirsiniz. Amma öz övladlarımıza gələndə, özəl gündə öz övladlarımızla gözəl bir gün keçirdəndə, hə, e, oldu biz e, pis bir insan, pis bir vətəndaş oldu və bir neçə nəfər dedi ki, siz niyə nə bilmədən ad gününü keçirirsiniz? Bəs bilmirsiniz ki, məlum hadisələr olur, falan, bəs belə elə. Yəni bizim hər birimiz övladlarımızın, ailəmizin, analarımızın, bacılarımızın sevdiyimiz insanların, xalqımızın gözəl və sakit, firavan yaşaması üçün canımızdan keçmişik. Yəni şəhidlərimizin canlarından keçib, biz də öz, qanımızı tökmüşük. Belə deyim. Nə üçün? Bu gün bizim xalqumuz, dövlətimiz sakit, firavan yaşasın deyənə. Yəni bugünkü gündə biz hər zaman yəni sizə deyək, biz ad gününü keçirməyək. Ad günümüz bu günə təsadüf elib. Yəni özəl gün bu mənim üçün. Yəni mən istədim ki, öz övladlarımla bir yerdə ad gününü keçirib. Yəni gələn bir çox insanlar məni tanımır. Vətənpərvərlik tədvirlə hər hansı bir ad günü qeyd edilməsinə keçirilir. E, yəni özünü göstərmür. Bu gün mən vətənpərvəram, ad günü keçirirəm. Elə insanlar var ki, necə vətəni, millətini sevən olub və bu e, zamanlarda toeyib övladına və yaxud da ki, özünə belə deyək də, o vətənpərvər deyil. Yəni vətənpərvər bu gün dekabrın 31-i evində şənlikdir, amma gedib şəhərdə xeyvanda video çəkib ağlayır ki, dekabrın 3-ünü burada keçirdim, 2 saatlıq orada keçirdim. Ayın biri təzədən gedir özü üçün həyatını yaşayır. Belə deyək də qırağ söz olsa da şellənir, nə bilim belə. Budur vətənpərvərlik. Yəni vətənpərvərlik bununla ölçülmür. Vətəni sevin, xidmət deyil, 2-3 saat biz vaxt ayırıb getdi şəhərdə xeyvandan və ya xuda ki, kimsə canlılsa da biz orada bildirək ki, siz necə vətənpərvərsisiniz ki ad gününü keçirdirsiniz. Mən ad gününü keçirmirəm. Yəni mən mənim övladlarım xoşunu görməli deyil ki, yəni əsas bizim haqqımızdır o günü keçirmək, bu gözəl günləri keçirmək. Bütün insanlar, xalqımız hamısı gözəl yaşasın. Yəni biz canımızdan keçdik və bu gün onlar rahat show proqramında çıxılaq edirlər, gedirlər, nə bilim, Rahəbullahlarımız məktəbə, bağçaya gedir. Nə üçün bunu? Bunun üçün biz canımızı qurban verdik. Sonra illər ömür boyu hər gün 30 il ərzində orta hesabla hesablasa az qala hər ay şəhid gəlir. Onda hər ay biz toy eləməsə, onda bizlər böyüməzdik 30 il bundan qabaq ki, bu gün də torbanları bizdə şıxalda hazırlada bilməzdik. İlçə Qarabağ döyüşlərində belə ıı, muharibə keçsə də belə toylarımız olurdu. Yəni bəzi şeyi görməzdən gəlib, tanımadan insana hökm vermək də düz deyil. Fikrim bu qədər, yəni. Təşəkkür edirəm sizə, çox sağ olun.